Çok hastaydı. Beyninde, beynine gelen damarlarında kan işlemi, nevroloji de gelir uşağıda. De ağıl gerileme gelir de. Quba rayonu Qədirqışlaq kənd sakini İbrahimova Qahirə 5 yaşlı oğlunun əqli gerilmə və eşitmə probleminin olduğunu, ancaq övladının müalicəsi üçün maddi imkanının olmadığını deyir. O, kanalımız vasitəsilə oğlunun müalicəsi üçün maddi kömək istəyir. Salam əleyküm. Axşamınız xeyir. Mənim babam tacir olan çox xəstədir. Beynində beyninə gedən damarlarında qan işləmi, nevroloji də gedir uşaqda. De, ağıl gerilmə gedir də. Qubaya apardım, dedilər ki, nevroloji aparım, eşitmir də. Tacir, tacir çağırırım, eşitmir. Qulaqlarında da karımı gedir. Xahiş edirəm, mən babamın kömək dəstək olardınız. Dəstək kömək olardınız. Aparardım həkimi. Evdəki uşaqları xəsarət edir. Döyür, vurur. Aparır, əlin peçə soxur. Əsəbləri yerində deyil. Beynimdə problem var. Beyninə gedən damarlarında problem var. Danışa bilmir, 5 yaşı var, danışa bilmir, net kusuru var, kulaklarında karama var, güçlü muhalde lazım ki bu uşaq, hele oğlan uşağı istemiyorum ki hasta olsun, muhalecesi var deyirler, Bakıda nevroloji, banisada, ancak imkanım olmadığına göre Bakı'ya getirebilmirim. Karşılayıram bütün analardan, bacılardan, kardeşlerden. Ben bu balamın desteği olsun da bunu da muacil ettim.